Əuuzu billahi minəşşeytanir rəcim. Bismillahir-rəhmanir-rəhim. Yaxşı əməl üzünüzü məşriqə və məğribə tərəf çevirməyiniz deyil. Lakin yaxşı əməl sahibləri Allah'a, axirət gününə, mələklərə, kitablara peygambarlara iman gətirən sevdiyi malı qohum-əqrabiya, yetimlərə, kasıblara, müsəfirlərə, dilənənlərə və kölələrin azad edilməsinə sərf edən, namaz qılıb zəkat verən, əhd bağladığıda əhdlərini yerinə yetirən, sıxıntı və xəstəlik üz verdikdə, həbələ döyüşdə sabr edən şəxslərdir. Onlar imanlarında doğru olanlardır. Müttəqi olanlar da elə məhsulandırlar. Yetim qızlara qarşı ədalətli olmayacağınızdan qorxursunuzsa, onda xoşunuza gələn halal qadınlardan ikisi, üçü və dördü ilə evlənin. Əgər o qadınlarla ədalətlə dolanmayacağınızdan qorxursunuzsa, sahib olduğunuz cariyələr istisna olmaqla, ərlı qadınları almaq da sizə haram edildi. Allahın sizə buyurduğu hökmü belədir. Bunlardan başqaları ilə öz malınızla nigah etməklə Zinakarlığa yol vermədən evlənməyiniz sizə halal edildi. Evləndiyiniz qadınlardan zöv qaldığınıza görə onlara vacib buyurulmuş mehrlərini verin. Bu mehr müəyyən edildikdən sonra öz aranızda razılaşdığınız şeyə görə sizə heç bir günah olmaz. Həqiqətən Allah biləndir müdrikdir. Sizlərdən hər kəs maddi imkanı olmadığına görə azad mömin qadınlarla evlənə bilmirsə, onda sahib olduğu mömin kənizlərdən alsın. Allah sizin imanınıza daha yaxşı bələdtdir. Siz bir-birinizdənsiniz. Bu kənizlər namusunu qoruyan, zinaçarlıq etməyən Və aşına saxlamayan qadınlardsa, onlarla sahiblərinin icazəsi ilə evlənin və mehlərlərini şəriyyətə müvafiq qaydada verin. Əgər arə getdikdən sonra zina etsələr, onlara azad qadınlara verilən cəzanın yarısı tətbiq edilir. Kənizlərlə evlənmək sıxıntıya düşməkdən və ya zina etməkdən qorxanlarınız üçündür. Amma səbrli olsanız bu sizin üçün daha yaxşı olar. Allah bağışlayandır, rəhimlidir. Allah'a ibadət edin və heç bir şeyi ona şərik qoşmayın. Valideynlərə oğmağrabiya yetimlərə kasıblara yaxın və uzaq qonum qonşuya yol yoldaşına müsafirə və sahib olduğunuz kölə və kənizlərə yaxşılıq edin həqiqətən Allah novğalıq edənləri və özünü öyənləri sevmir Xəta istisna olmaqla heç bir möminə başqa bir möminə öldürmək yaraşmaz. Hər kəs səhvən bir möminə öldürərsə, bir mömin kölə azad etməli və ölənin ailəsinə qan bahası verməlidir. Onların sədaqə verməsi isə istisnadır. Əgər o ölən kimsə Mümin olduğu halda sizə düşmən olan bir cemaatdandırsa, onda qatil mömin bir kölə azad etməlidir. Əgər o ölən kimsə mömin olduğu halda sizə düşmən olan bir cemaatdandırsa, onda qatil mömin bir kölə azad etməlidir. Əgər o sizinlə aralarında müqavilə olan bir cemaatdandırsa, Onda qatil onun ailəsinə qan bahası verməli və mömin bir kölə azad etməlidir. Bunları etməyə imkan tapa bilməyən kəs Allah tərəfindən tövbəsinin qəbul olması üçün 2 ay ardıcıl oruç tutmalıdır. Allah biləndir, müdirikdir. Allah sizi qəsdiniz olmadan işliyiniz andları pozduğunuza görə cəzalandırmaz. Lakin o sizi qəsdlə işliyiniz andlara görə cəzalandıracaqdır. Bunun kəffarəsi ailənizə yedirdiyinizin orta hesabı dəyərində ya 10 kasıbı yedirtmək və ya onları geyindirmək və ya hottda bir köləni azad etməkdir. Kəffarə vermək üçün bir şey tapmayan kimsə 3 gün oruç tutsun. Bu, and içib sonra pozduğunuz andlarınızın kəffarəsidir. Andlarınızı qoruyun. Allah öz ayələrini sizə bu cür bəyan edir ki, Bəlkə şükür edəsiniz. Peyğəmbərə yer üzündə çoxlu kafir qırmayınca əsir götürmək yaraşmaz. Siz dünya mənfəətlərini istəyirsiniz. Allah isə axirəti qazanmağınızı istəyir. Allah qüdrətlidir, müdricdir. Zəkatlar Allah tərəfindən bir fərz olaraq yalnız yoxsullara, kasıblara, onu yığıb paylayanlara, qəlbləri İslam dininə içinişdiriləcək kimsələrə, kölələrin azad olunmasına, borclulara, Allah yolunda cihad edənlərə və müsəfirlərə məxsusdur. Allah biləndir. Müdrikdir. Allah ruzunu baxımından birinizi digərindən üstün etmişdir. Üstünlük verilənlər kölələrinə öz ruzularından vermirlər ki, bu yönləm bərabər olsunlar. Belə olduğu təqdirdə onlar Allahın nemətini inkar mə edirlər. Zövqcələri və sahib olduqları cariyələr istisnadır. Onlar buna görə heç qınanmazlar. Mömin qadınlara da de ki: "Harama baxmayıb gözlərini aşağı diksinlər və cinsiyyət üzvlərini zinadan qorusunlar. Qoy onlar görünənlər istisna olmaqla zinətlərini naməhrəmə göstərməsinlər. Örtüklərini yaxalarının üstünə salsınlar. Zinətlərini ərlərindən, yaxud atalarından, yaxud ərlərinin atalarından, yaxud öz oğullarından, yaxud ərlərinin oğullarından, yaxud qardaşlarından, yaxud qardaşlarının oğullarından, yaxud bacılarının oğullarından, yaxud öz müsəlman qadınlarından Yaxud sahib olduqları kölələrdən, yaxud ehtirasını itirən kişi xidmətçilərdən, yaxud qadınların çılpaqlığını hələ anlamayan uşaqlardan başqasına göstərməsinlər. Gizlətdikləri zinət əşyaları bilinsin deyə ayaqlarını yerə vura-vura yeriməsinlər. Ey iman gətirənlər, Hamınız Allah'a tövbə edin ki, bəlkə nicat tapasınız. Qoy evlənməyə imkanı olmayanlar, Allah öz lütfü ilə onları varlandırana qədər ismətlərini qorusunlar. Sahib olduğunuz kölələrdən özünün azad olmasına dair sizdən yazılı məktub istəyənlərə, əgər onlarda bir xeyir görürsünüzsə, istədikləri məktubu yazıb verin. Allahın sizə verdiyi maldan onlara da verin. Əgər kənizləriniz ismətlərini qorumaq istəsələr, fani dünya malı əldə edəcəksiniz deyə onları zinakarlığa məcbur etməyin. Kim onları bu işə məcbur etsə, bilsin ki, onlar məcbur edildikdən sonra Allah onları bağışlayar və rəhmdədir. Ey iman gətirənlər! Sahib olduğunuz kölələr və həddi buluğa çatmayanlar yanınıza girmək istədikdə, qoy 3 vaxtda sizdən izin istəsinlər. Sühn namazından əvvəl günorta paltarınızı çıxartdığınız zaman və gecə namazından sonra Bu sizin çılpaq ola biləcəyiniz 3 vaxtdır. Qalan vaxtlarda bir-birinizin yanına icazəsiz girməkdə nə sizə nə də onlara heç bir günah gəlməz. Allah ayələri sizə belə izah edir. Allah biləndir, müdrikdir. O sizə özünüzdən bir məsəl çəkdi. Sahib olduğunuz kölələr çərilsində Sizə verdiyimiz nemətlərdə sizinlə bərabər eyni hüquqa malik olan özünüzdən çəkindiyiniz kimi onlardan da çəkindiyiniz şərikləriniz varmı? Biz ayələri düşünüb daşınan insanlar üçün belə mufəssəl izah edirik. Ey peyğəmbər, mehrlərini verdiyin zövqcələrini Allahın sənə bəxş etdiklərindən sahib olduğun cariyələri, səninlə birlikdə hicrət etmiş əmin qızlarını, bibilərinin qızlarını, dayın qızlarını, halalarının qızlarını, həbələ ha, peyğəmbər onunla evlənmək istədiyi təqdirdə özünü peyğəmbərə bağışlayan hər hansı bir mömin qadını sənə halal etdik. Sonuncu digər möminlərə deyil, yalnız sənə məxsusdur. Onlara zəvcələri və sahib olduqları cariyələr barəsində nəyi vacib buyurduğumuzu bilirik. Belə etdik ki, sənə bir çətinlik olmasın. Allah bağışlayandır, rəhimlidir. Bundan sonra başqa qadınlarla evlənmək Gözəllikləri səni heyran etsə də, onları başqa qadınlarla dəyişmək sənə halal deyil. Sahib olduğun cariyələr isə istisnadır. Allah hər şeyə nəzarət edəndir. Qadınlara ataları, oğulları, qardaşları, qardaşlarının oğulları, bacılarının oğulları Öz müsəlman qadınları sahib olduqları kölə və cariyələri yanında hicab geyməmələrində heç bir günah yoxdur. Ey qadınlar, Allahdan qorxun. Şübhəsiz ki, Allah hər şeyə şahittir. Döyüşdə kafirlərlə qarşı-qarşıya gəldiyiniz zaman boyunlarını vurun. Nəhayət onları qırıb zəiflətdikdə əsirlərə bağladığınız kəndirləri bərk çəkin. Sonra da onları ya rəhmdib fidyəsiz ya da fidiya alıb azad edin. Müharibiyə son qoyulana də kafirlərlə belə rəftar edin. Bax belə. Əgər Allah istəsəydi onlardan döyüşsüz də intiqam alardı. Lakin o Sizi bir-birinizlə sınağa çəkmək üçün belə etdi. Allah öz yolunda öldürülənlərin aməllərini heç vaxt boşa çıxartmaz. Zövcələrindən və sahib olduqları cariyelərdən başqa. Buna görə onlar əsla qınanmazlar.